Bir də izlədi məncə. Baxın şöyə. 20 erməni pulu. Bəli, nəhayət ki, Xankəndiyə gəldik. Məşhur heykəlidir ki, onu da sizlə paylaşıram. İsrail erməni zapravkası olub məncə. Ermənilərin yəni yaşayışda olduğu, yəni yaşayıb qaçıb getdikləri evdir də belə deyək. Xankəndinin gözəl çayı, baxın yəni mənzərəyə baxın hələ, mənzərəyə. Şükür Allaha ki, artıq 4-cü gündür biz yoldayıq. 4-cü gün bu yolda Şuşanı gəlik. Deməli yağışlı havada Şuşada yağışlı havaya düşdük, amma görürsünüz, duman da hər yer. Əziz dəyərli qardaşlar, ilk sözümü bununla başlayıram. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, yaralı qazilərimizə Allah şəfa versin, şəhid anaların əllərindən öpürük. Biz bilirsiniz ki, tura çıxanda ki, Xankəndiyə fərqi yoxdur, yəni Qarabağ turu edəcəyik, həsr edirik şəhid ailələrinə, şəhidlərə və qazilərin. Bəli, nəhayət ki, Xankəndiyə gəldik. 396 kilometrdən sonra çox yorğun, əsəb, belə stres, amma mən onu bəhanə tapmam, amma super idi. Bu əziyyətlər olmalı idi. Adı üstündədir də Fəridə. Hara gəlmişik? Qarabağ, Xankəndiyə gəlmişik. Zarafat deyil. Camaat maşınla ərinir gəlmək. Yox ya, bu rahatçılıq olsaydı da bu Xankəndiyə gəlmək olmazdı ki. Qarabağa Bakıdan gəlmək velosipedlə arzumuz. Onu da qeyd edeyim ki, çox əzab əziyyətlə gəldi Rəşad qardaşım. Onun olsa videoları paylaşacaq. Yeri gəlsə pakışkasına kimi dəyişdi. Dəhşət. Dəhşət, amma yəni onu deyə bilərəm. Salam olsun Xankəndi indi yaşayan Azərbaycanlılara. Allah sizləri qorusun. Hər zaman evinizdə, yurdunuzda olasınız. İndi də görürsünüz. Bu gözəlliklər Xankəndiyə aiddir. Velosipedlərlə gəldik. Xankəndinin yazısını hal-hazırda orada da görürsünüz. Bizdən siz heç də demirəm, möhtəşəmliyə bir baxın. Gözəlliklərə bir baxın. Yəni belə bir gözəlliklə insan, yəni həqiqətən tükləri biz orada baxır. Yəni çox möhtəşəm. Çıxanda öz-özümüzdən şübhə edirdik. Görürsən biz gələ biləcəyik bura. Biz bunu bacaracağıq və ya biz bunu tamamlaya biləcəyik. İnsan bəzən özünə inanmalıdır və bir anlıq öz-özümüzə deyirdik ki, bəli, bütün çətinliklər bizə qalib gələ bilməz və biz bugün Qarabağ zonasına gələcəyik. İnşallah ki, Qarabağ zonası dedikdə Ağdərə, Ağdamdan keçdik, Xocalıdan keçdik. Amma şükürlər olsun da, yəni gəldik, bacardıq. Allaha şükür. Deməli, velosipeddən dünyanın hər tərəfinə tur eləmək olar. Yalnız insan istəməlidir. İnsan, yəni sadəcə insan bunu sevməlidir, istəməlidir, belə deyək. Biz də onu istədik, bacardıq. Yolo Fərid. Sevinirəm prosta. Həqiqətən gözəldir. Belə mənzərələri Fərid görüb necə sevinməmək olar qardaşım, hə? Yey. Demək biraz da buraları gəzək, baxaq görək bu tərəflərdə nə var. Demək. Burada da yəqin minazadə olar, adam girmək istəmir buralara, görürsünüz. Böyle bir şey. Yaban siyeleri var. Xankəndi də oradan da möhtəşəm, qəşəng yerdir. Yəni bizim gördüyümüz dedik, yardımlı ki görmüşük də, yaşıllıqlar. Yəni təsəvvür edirsiniz də, o yəni yuxarıya baxırsınız, görürsünüz necə yaxınlaşdırmaqda olunur. Yəni təsəvvür edin, Xankəndi sanki böyük bir Bakı, böyük bir şəhər, gözəl bir yer. Yəni insan, mən heç sanki elə bilirəm ki, yəni gözləmirəm də, bir-iki dəfədir Xankəndiyə gəlirəm, amma çox gözəldir, yəni. Baxın, görürsünüz, Xankəndi elektrik. Görürsünüz, Xankəndinin mərkəzi. Araz marketçat da var, qardaş. İndi hara getməliyik, Velo Fərid? Mərkəzdəyik artıq. Yaxınlaşırıq. Allahın adını çəkib yaxınlaşırıq kiməsə. Dönək, içəri girək, gəl bura.
Velo Fərid gəl. Bəli, Xankəndi. Ermənilərin yəni yaşayışda olduğu, yəni yaşayıb qaçıb getdikləri evdir də belə deyək. Ərazisi, mənzərəsinə baxın, Xankəndidir. Bura nə qədər çəksən, yəni bəs eləmir də. Çünki baş bildiyimiz, yəni adama ləzzət edir. Çünki adı üstündə Xankəndidəyik. Biz də bura nə vaxt gələcəyik velosipeddən? Görürsünüz. İndi hal-hazırda mərkəz bir yoldayıq. Velosipedlərimiz burada. Yeməyimizi gətirmişik. Hal-hazırda yəni yemək yerində özümüzə kamp edirik. Şinyaslarımız çan etməyə, toyuq uzaq almışıq. Pomidor, piyaz, nə konkret olaraq glikozumuzu qəbul edəcəyik. Kuxlamız da var. Əla, inşallah. Hətta bunun balkonu da var da, yəni təsəvvür edin. Önce Fərid buraya stol qoyub da, yəni. Mən üçün stol qoyub ki, zarafata. Sadəcə stol qoymuşam. Bilirəm, mən balkonda oturub çay içməyi sevirəm. Ən sevdiyim bir şeydir də, yəni təsəvvür edirsiniz. Bir dənə baxın, Xankəndi ərazisi. Gözəlliklərlə dolu Xankəndi. Görürsünüz. Burada əksəriyyət ermənilərin evi olub, qoyub qaçıblar. Yəni bu da hal-hazırda erməni evi olub, yəni erməni yaşayıb burada. Bax, çox gözəl. Yorğunuq, əldən düşmüşük. Təbii ki, yorğunuq. Çox yorğunçuluqla gəlmişik. Şuraya gedəcəkdik. Çünki podyumlar çox ağır oldu. Siz daha nələr gözlədi, daha saymaq istəmirəm, daha saydıqca özümdə yadıma düşür. Amma bizi yoran əsas torpaq yollar oldu ki, o torpaq yol bilirsiniz də Ağdamda torpaq yollar var, o təzə tikilən. Biz çaşıb oradan gəldik. Həmin o torpaq yolu da ki, bəlkə 20-30 kilometr idi. Təkərimiz partladı, cırıldı, başımıza oyun gəldi. Yağışa, yüngül var yağışa düşdük. Amma şükürlər olsun ki, motivasiyamız düşmədi. Artıq evdən bizi qovublar. Günümüzün qovulmağımızın 3-cü günü. Qaqa, aklıma gələrdi. Bir də buna baxın. Oy, bəh. Biz Xankəndidəyik. Xankəndidə Velo Fərid, buna bax, bəh. Fərid, neynəmsən sən qaqa? Fərid pişirib buna. Kartoşka, toyuq, maşallah. Super. Mən də çinmişəm deyə üzülürüm. Bunu qoymuşam başıma. Əladır. Velosipedlərimiz də nəfəs alır. Divanımız, zadımız. Yox, hər şey əla. Həqiqətən bu bəhrəsini görəndə adama ləzzət edir. Bunu artıq bəhrəsini yaşayırıq. Yeməyimiz. Şükürlər olsun. Həyatdan həzz almaq lazımdır. Xankəndidə axşam yeməyi. Ağlıma heç vaxt gəlməzdi ki, bir gün gəlib Xankəndidə axşam yeməyi pişirib yeyəcəyik, qardaş. Hə, Fərid? Ağlıma gələrdi Xankəndidə. Mən yemişdim bir dəfə artıq Xankəndidə. Sən qazi qardaşsan, mən başa düşürəm. Amma ki, yəni bunun da öz ayrı ləzzəti var da. Burada sərbəstçilik var. Ermənini qovmusan, gəlmişsən orada onun qazında yemək pişirib yeyirsən. Gəlmişəm onun krestosunda oturmuşam. Erməni krestosu. Ermənin də pis zövqü yoxdur. Babat krestosu var. Zəbt eləmişik. Əla. Super. Artıq sabah Şuşaya gedirik, Laçına gedirik inşallah, Xocavəndə gedirik. Əla. Həyatımızı yaşayırıq. Özümüzə dəyər veririk. Təbii ki, elə də olmalıdır. İnşallah. Sabahınız xeyirli olsun. Sizi Xankəndidən salamlayırıq. Fərid qardaşımla təbii ki. Nuş olsun. Zəva Fərid. Sabahınız xeyir, sağ olun. Hər şey vardır. Görürsən. Bu gün inşallah ki, bu gün Şuşaya da gedirik. Çox möhtəşəm turumuz davam edir. Biz səhər yeməyini Fərid. Fərid. Belə pis çıxmasın. Velosipedçi çox yeməli deyil. Çünki Yeyib var. qarnın doysun. Çünki ağırlaşırsan, sən sonra özünü daşıya bilmirsən. Axut olmur, yuxu gəlir. Ona belə xudmani atışdırdın, vəsə. Bir də getdin İndi axşam sən günü. təsəvvür ki, biz belə gözəl dediyin yumurta, pendir, səhər yeməyi belə bunun yerinə istə verməz təbii ki. Biz bu səhər yeməyini harda qidalanırıq qardaşım? Xankəndidə. Düzdür? Adam səhər yeməyini harda yeyərdi? Qarabağda. Bura Xankəndidir, baxın, Xankəndi. Xankəndidə belə gözəl yer. Fikir verin. Reseptimiz hazırdır artıq. Demək, Xankəndidə qaldığımız həyət evi.
Artıq biz yola düşürük Allahın izni ilə. Keçib hər şey aladım. Tamam. Velo Fəridimiz də hazırlaşır. Pat presi silirəm bu. Və Fərid ancaq bu gün silgi işi ilə məşğul oldu. Mən də ancaq yığmaq işi ilə. Bax bizim aramızda Fərid ancaq silir, təmizləyirdən, velosipetin orası bu. Mən ancaq sumka yığıram, ona yəni ya sumka yığıram, ya yerimi yığıram, ya nə bilim çay, stəkan yığıram. Hərəmiz bir tipdə adamlarıq da yəni. Qəşəng. Hələ sizə bir dənə bu evlər, otaqlar, erməni evləri. Baxın belə bir deməli bu şəkildə onlara aiddir. Erməni şəkilləridir. Belə necə var elə də qalıb. Görürsünüz. Bunlar hamısı erməni saatı zadı. Yəni burada nə var, nə görürsə erməniyə aiddir. Təbii ki, bizimkilərlə dəyişiblər. Eyni ola bilər aldıqları məsələn pastel ola bilər, bilmirəm, stol ola bilər. Yəni bu formada kuxnaları, otaqları belə görürsünüz. Bunlar hamısı ermənilərə aiddir. Baxın. Hələ balkonu da çox qəşəngdir. Yəni Allah, sizlə paylaşdıq. Abunə olmağı unutmayın, dəstək olmağı unutmayın. Əziyyət çəkmirik, xoşdur bizə. Sadəcə sizdən istəyimiz dəstəyinizdir. Dəstəyiniz sadəcə bizə abunənizdir. Yəni abunə olun, bəyənin, bəyənmə atın. Biz Qarabağa velosipedlə gəlmişik, təbliğ edirik. Yəni sizi də həvəsə salırıq. Sağlam olmalısınız, keyf eləyin, özünüzə dəyər verin. Yəni bizim də məqsədimiz odur ki, bizə idmanı təbliğ eləyək və siz də bizə sadəcə dəstək olun. Sizdən böyük bir şey, sadəcə bir dənə abunə nöqtəsi var ki, onu belə barmağınızla belə basın və sana. Hə, Fərid? Asan bir şey. Bir dənə bu, bir dənə bu. Və salam, biz xoşbəxt oluruq o zaman. Allah sizdən razı olsun. Biz artıq nə edirik? İşıqları söndürüb tərk edirik. Görürsünüz. Deməli, bura Xankəndidir, Xankəndin mərkəzi. Avtobusun adı var. Görürsünüz, mənim bax fikirlidir. Belə dükanları böyük. Ben təsəvvür edin də. Çox qəşəng. Şəhər doğrudan super, möhtəşəm. Heç də yolumuz Şuşa inşallah. İzləmədə qalın, abunə olun əzizlərim. İsrail erməni zapravkası olub məncə. Mən belə başa düşürəm. Salam aleyküm. Bura erməni zapravkası olub. Erməni zapravkası olub burada. Görürsünüz? Bax bu tikili falan, bax görürsünüz hamısı. İt də, hətta it də erməniyə aiddir də, yəni 100%. Binalar hamısı erməni aiddir. Biz ki, yaşayış məndə yox. Hətta gitmişsə gibi. Yəni təsəvvür edeyim də, yəni. Süper. Bəzən yerdə yaşayış var. Bu görürsünüz, hər şey dağılıb, evlər, dostum. Görün ki, baxın, ermənilər, baxın, boyu batırlar. Görürsünüz, baxın. Bu ucu təzə tikilən binalardır biz üçün. Yəni bizim binalarda belə deyək. Bunlar hamısı ermənilər. Və sərt yoxuşdu qalxırıq. Xankəndidə. Görürsünüz, tərk edilir. Böyle. Salam. Görürsünüz. Tərk edilib. Qatı var. Onların evləri. Erməni evləridir. Güzel izlərdi məncə. Baxın şöyle. O belə. Yol boyu var belədir. Hamısında da belə işarələr var. Sadəcə mən bunu bilmirəm də, yəni yalan deməyin. Nəyi bildirir mənə zəhmət olmasa rəylərdə yazın. Bilmək istəyərəm. Çox maraqlı bu
V işarəsidir, üçbucaq işarəsi nə deməkdir ümumiyyətlə? Nəyi bildirir? Baxın, erməni evləri danışır, tərk edilib gedilib. Yəni bu Əfsən Azərbaycan bayrağı asıblar. Xankəndi. Görürsünüz? Yaşayış yoxdur va buralarda. Yəni məncə o deməkdir ki, burada yaşamaq hələ ki olmaz. Çünki içəri nə desəm bastıra bilərlər. Hər pislik eləyə bilərlər. Bu görürsünüz? O maşallah Qarabağ məşhur yeri xatırlayırsınız yəqin ki. Mən televizorda görmüşdüm. Səhv etmirəmsə buraydısa. Görürsünüz? Tərk edib gediblər. Bunlar desə təzə tikili olub, ürəklərində qalıb. Avtobusu da görürsünüz, və Bakıdır. Xankəndi. Allah şəhidlərimizə rəhmət eləsin. Bir daha təkrarlayırıq. Qazilərimizə Allah can sağlığı versin. Yəni bu bayraqlar onların hesabına dalğalanır. Xankəndidən artıq çıxırıq. Əlhəmdülillah. Gedirik Şuşaya. Şükürlər olsun. Hə? Və Xankəndidəyik. Erməni birini buyursunuz. Elə bir yerdir. Arabalı dolanır. Və ermənilər bizimkilər konkret əzib keçiblər olar. Maşallah olsun. Yəni nə idarəsidir bura, nədir? Hə bu vəziyyət. Görürsünüz? Bunu qırıb atıblar da yerə. Sağ olsun. Müzəffər ordumuz. Allah sizləri qorusun. Yəni tək bura gördüyümüz hamısı erməni evlərdir. Qırıb töküb it kimi yola salıb atıblar bayrağı yolları. Yola salıblar geyib. Ay bura ermənilər. Vaxtilə burada ermənilər yaşayıb da yəni. Dəqiq. Yəni indi buradan əsər əlaməti yoxdur. Yəni burada erməni evləri olub. Belə. Burada bir dənə qəpik tapdım. 20 erməni pulu. Ha? Ne var ona? Gör var. Başlık satır var. Böyle it dülüdür bu, nedir abi? Bakın. Belki de bize yazıp koyulurlar. Xankəndidə xəstəxanaları tərk edilmiş xəstəxana, tərk edilmiş xəstəxana. Otaqlar burada vəziyyətdədir. Bu yəqin hələ birinci mərtəbəsidir, uzundur. O tip kollec olub, hə? Biz YouTube'da paylaşırıq da, kollec. Tərk edilmiş olan. Samakko görsün də qardaş, bunlar nə işlə məşğul olublar? Bunlar kim olub? Bunlar nə cür qəddar, şərəfsiz olublar? Sərdən erməni hissi gəldi ya. Buna baxın. Bu ermənilərin klub, tədbir keçirdiyi klublardır. Dediyimiz kimi xəstəxana sizə təqdim etdiyi, göstərdiyi. Bunların güya öz aləmlərində görbacorlarıdır. 2020'ye kadar yazıblar, fikir verin. 97, 2020, 2001, 2020. Bu da bunların heykəlini bizimkiler qəşşən bunu aşırdıblar. Əcəb edirlər. Allah şəhidlərimizə rəhmət eləsin. Yaralı qazilərimizə can sağlığı versin. Allah can sağlığı versin. Sizlərin sayəsində. Bu bayraq tapda altında qalıb. Bu bayraq. Qəşəng. Artıq tərk edəcəyik Allahın izni ilə. Yolumuz Şuşa. Artıq Şuşanın o ağır yoxuşları gəlir. Gəlir, keçdik. Girdik yoxuşlara. Mənzərə möhtəşəm.
İnşallah Şuşa qalasına az qalıb. İnşallah. Siz mənzərənin gözəlliyinə baxın. Biz Xankəndidəyik. Xankəndinin gözəl çayı, baxın. Yəni mənzərəyə baxın hələ, mənzərəyə baxın. Necə gözəldir. Biz Şuşaya gedirik inşallah. Elhamdülillah, elhamdülillah. Çox əladır. Xoşbəxtlikdir. Biz şad olduq, həqiqətən şad olduq ki, biz bu yerlərə gəldik. Səsə baxın. Səsə baxın, sadəcə səsi dinləyin. Gözəllikdir. Yəni, bütün çətinliklər, əzablar unuduldu. Bütün əzablar, çəkdiyimiz o çətinlik, yoxuşlar, pakışkanın patlamağı, kameranın cırılmağı, toz torpağın içində gəlməyimiz, o əziyyətlərə dəyər, bu gözəllikləri görmək üçün o əziyyətlərə dəyər. Əziz Xankəndi, şükürlər olsun. Sinada gedək, belə deyək. Hansı? Necə Xankəndidən gəlirik biz. Kim artıq Şuşa Xankəndi perevallarında deyək, ağır yoxuşlarındayıq. Xankəndini belə tərk elədik. Axır qalxırıq bu yolları. Pis vəziyyət deyil, hər şey əladır, qalxacağıq, hər şey də əla olacaq. Şükürlər olsun, biz bunu bacararıq. Bütün necə ki turların bütün paydiyonlarını ağır cəngiyə belə qalxmışıq, qızıl qazmaya belə qalxmışıq. Allah bizə güc qüvvət verəcək. Bugün buranı qalxacağıq inşallah ki. Bu həmən yerlərdir ki, burada qardaşlar can qoyublar. Yəni bunlar işğal olunana qədər düşmən tapdağından çox əziyyətlər çəkilib. Həmən torpaqlardır bunlar. Yəni ruhları şad olsun, canları sağ olsun qazilərin. Salınmır, videosu salınmır. Yanına baxın, orada Xankəndi. Buradan önce tam görsənir də. Perevallar. Və bizim vəziyyətimiz. Mənzərə möhtəşəmdir. Əladır. Şəhər ayağımızın altında da belə deyək. Əla. Bacarmışıq, yarısından çoxu gedib. Məncə hələ var, olsun da gedəcəyik inşallah. Görürsünüz. Qəşəng. Yolumuz Şuşa. Deməli bu perevalları aşağı sürə gəldik. Hələ qalxacağıq yuxarı, görürsünüz ora qədər. Bunu göstərmə məqsədimiz budur ki, yəni insan istəsə hər çətinliyi bacarar. Yetər ki istəsin. Yetər ki məqsədinə çatsın. Həyatda ən gözəl şey məqsədə çatmaqdır. Mən elə düşünürəm. Fərqi yoxdur. Velosiped olsun, idman olsun, nə bilim nə olur olsun da, yəni həyatda hansı məqsəd qabağınıza qoymusunuz. Əziyyət çəkmədən məqsədə çatmaq olmur. Şükürlər olsun. Xankəndi aşağıda görsənir. Çox gözəl. Biz artıq Şuşaya doğru gedirik. Şuşa. Demək 416 kilometrdən sonra 4000 adam izləyir. Maşallah. Ümumi baxmaq olur. 4K. Harda baxsın ya onu? Baxacağam mən də görüm. Şuşa. Artıq Ağdam, Əsgəran, Xocalı, Xankəndi. Bax qardaşım, biz oraları gəlmişik. Şuşa qalası. Görsənir. Əla. Görürsünüz. Gəldik. Az qaldı. Dönən kimi Şuşa qalasındayıq da inşallah. Yəni belə Bakıdan çıxmışam. Allahın izni ilə gəlib çatırıq. Məqsədə çatmaq budur. İnsan yol boyu gərək inanmalıdır. Sadəcə inanmalısan ki, mən bu yolu gələcəm. İnansan, əldə edəcəksən. Şükürlər olsun. Şükürlər olsun Allahın böyüklüyünə bacardıq. Şükür. Təsəvvür edin. Sonra burada nə var? Əziz dəyərli YouTube abunəçiləri,
əziz qardaşlar, əziz xanımlar. Salamlayırıq sizi Şuşadan, Şuşa şəhərindən. 417 kilometrdən sonra Şuşaya gəldik. Əvvəla sözüm başlayıram. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin, yaralı qazilərimizə şəfa versin. Çünki biz onların, yəni bu tur onlara həsr edib çıxmışıq evdən. Və şükür Allaha ki, artıq 4-cü gündür biz yoldayıq. 4-cü gün bu yolda Şuşanı gəldik. Çox əziyyətlər oldu. Çünki yoxuşlar çox idi. Xan kəndinin yoxuşu, Şuşanın yoxuşu. Yəni hər gün bir yoxuş qalxdıq, amma şükür Allaha ki, bacardıq. Yəni deməyim odur ki, valla insan məqsəd qabağına qoyanda, yəni evdən çıxandan bəri deyirdim ki, mən bunu bacaracağam da, yəni velosipedlə gələcəm. Sadəcə bunu istəmək lazımdır. Geri qayıtmaq da olar, o bir də bəlalar. Ağdamda başımıza min hadisə gəldi. Amma biz pəs eləmədik. Dedik ki, yox, xeyri yoxdur. Yağış yağacaq, problem yoxdur, yenə də sürəcəyik. Amma biz Qarabağ turunu bitirməliyik inşallah. Laçına qədər, Cəbrayıla qədər inşallah ki, sürəcəyik. Möhtəşəm, Şuşaya gəldik. Salam olsun Şuşalılara, Allah sizləri qorusun. Hər şey əlaydı. Şükür Allaha biz bunu bacardıq. Fərid. Allah razı olsun əziz qardaş. Yanımda oldun, əziyyət çəkdin. Əladır. Nə deyə bilərsən bax məsəl üçün? Çətin oldu, biraz açığı deyim, çətin oldu, amma yoxuşları sərt idi, dəhşət sərt idi. Onu da çəkmişəm, paylaşacağam. Yəni adicə maşınların belə oradan necə əziyyətlə qalxdığını görəndə insan öz-özünə beyninə sual verir ki, mən nə edirəm vəbşi, mən hansı yolcusuyam da belə pis. Dəhşət 7-8-ə yaxın podium qalxdıq. Amma qalxdıq, şükürlər olsun. Yəni İndən sonra da yolumuza davam edirik. Dəhşət idi. İstiqamətimiz Laçındır inşallah. Oradan sonra da baxaq da, tez çatsaq başqa yerdə sürmək. Ondan sonra da baxarıq, amma hələ sabah da bizim bir günümüz var. Yəni artıq demək olar ki, tamamlamaq üzrəyik Qarabağı. İnşallah hər şey yaxşı olur. Allahın xeyirlisi ilə Şuşanı da çıxıb, bitirib başqa turlarımızı davam edəcəyik inşallah. Demək Şuşada gəldik. Zəfər gölü deyirlər də buna. Şuşa qalası. Şuşa qalası görürsünüz. Qosmat görə bax, o yağış başlayır. Şuşa Qalasına gedər. Şuşa qalasındayıq. Belə. Bax. Şuşa qalası. Gəldik, Allaha şükürlər olsun. Allaha şükürlər olsun həqiqətən də. Buranda başa vurdıq. Hər şey çox gözəl oldu. Sevindik. Yağış da yağır, vezimizə deyil, islanırıq, boş şeydir. Əsas odur ki, biz Şuşaya gəlib çıxmışıq. Əziz Şuşaya gəlmişik. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Yaralı qazilərimizə Allah şəfa diləyirik. Çünki bizlər onların sayəsində qismət olub ki, bu yerləri gəlib görürük. Gördüyünüz formada buranı çəkib sizə göstərdik. Şurada bir dənə yağış yağır. Bir dənə yağış. Əsid velosiped havasıdır bax. Hissdən gücləndi də. Neysan başına gəlməli başdı. Geyindik yağmurluğumuzu. Fərid, bir dənə velo Fərid, bir dənə belə tut, zəhmət olmasa. Velo tur nə edirsən? Velo tərəfdə. Bax. Bütün tədarükümüzü bir dənə əlimiz ıslanacaq da. Onu da düşünməmişəm, eybi yox. Eybi yox. Amma qalan hər şeyi, qardaş, düşünmüşəm. Nə var? Mesela ayağa qədər çək, göstər. Biraz uzaqlaş zəhmət olmasa. Kördə olan yağış görürsünüz də. Neyse, amma təbii ki, bunlar hamısı tədarükdür. İnşallah ki, yolumuz davam edirik. Heç bir təhlükə, yəni yağış da olsa bizi saxlaya bilməz. İnşallah ki, Qarabağ turumuzu Allah iznilə. Deməli, yağışda havada, Şuşada yağışda havaya düşdük, amma qalaya getmişdik, qəşəng. Düşürük artıq Laçına gedirik. Laçına da artıq 30 neçə kilometr qalıb. İnşallah ki, o aşağıda yağış olmaz, amma yenə də problem yoxdur. Biz Şuşadayıq, şükürlər olsun. Yağmurluğumuz var, İstanbul əsas odur. Rahat gedirik. İnşallah ki, buranın çıxaq yaxşı olar məncə.
Əziz Şuşa, biz artıq buranı tərk edirik. İnşallah nə vaxtsa yenə də qismət olar, gələrik inşallah. Görürsünüz necə yağış yağır, dəhşət. Siz Şuşada olan mənzərəyə baxın. Yağışa düşdük biraz. Fərdə bax. Yazıq. İstanbul təmiz. Bu mənzərə sadəcə göstərirəm sizə. Həm versibit sürürəm, həm də çəkiliş edirəm ki, belə mənzərələri görəsiniz. Görün nə gözəldir. Bəh, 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 bəh. Duman, dağlar, meşəliklər. Şuşa, sən necə də gözəlsən. Təsəvvür edirsiniz. Şuşadan Laçına gedirik artıq. Bax, yol görsənmir də. Bax, təsəvvürünüzə gətirin. Görürsünüz, duman da hər yer. Yəni, telefonda həqiqi problem yoxdur. Şuşa yoluna qalxırıq Laçına. Göz gözü görmür. Hər yer duman. Demək ən yüksəliyə qalxırıq da. Şuşadan da yuxarı qalxırıq artıq. Şuşadayıq. Artıq oradan sonra Laçına, Allahın izni ilə. Laçına sürməkdir. Laçına getməkdir. Laçına da gedək. Sabah da obüsü turlarımızı bitirək. İnşallah ki, evimizə, yurdumuza dönək. 4 gündə artıq yoldayıq. Məqsədimiz Qarabağ turunu tamamlamaqdır. Sağlamlığı təbliğ etməkdir. Velosipedlə Bakıdan 418 kilometrdən yuxarıda artıq gəlmişik. Şükürlər olsun. Bura qədər bitirmişik. Ağdərə, Suqovşan, Tərtər. Bunların hamısını gəlmişik. Xocalı, Xankəndi. Şükürlər olsun. Əla. Davam. İsa bulağına da gəldik. Velofəridlə bir yerdə. Təbii ki. Əziz, dəyərli Qarabağlılar, dəyərli qardaşlar. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Axır şükürlər olsun ki, Bakıdan İsa bulağına 421 kilometrdən sonra qalxdıq. Sanki təsəvvür edin ki, yağışa düşdük, ona görə belə geymişik. Yağışa leysana düşdük. Ondan sonra da təsəvvür edin ki, hava indi dumanlıdır. Hava şəraiti, yəni biz Şuşadan Şuşaya qalxmışıq. Şuşanın paydonlarını qalxıb, Şuşa qalasından bir dənə paydon qalxmışıq. Hələ Laçına gedirik inşallah. Məşhur İsa bulağı yazısındayıq. İnşallah ki, dəyərli əzizlər, qardaşlar, əziz insanlar, YouTube abunəçilərimiz, salamlayırıq sizi İsa bulağından. Allah sizləri var eləsin. Təşəkkür edirik. Sadəcə abunə olun, dəstək olun. İnşallah ki, hələ möhtəşəm turlarımız olacaq. Laçına gedirik. Allahın izni ilə də ondan sonra Qarabağ turlarımızı tamamlayacağıq. Bu Qarabağ turumuzu dediyimiz kimi həsr eləmişik qazi və şəhidlərin xatirəsinə. Allah hər birinə rəhmət eləsin, qazilərə can sağlığı versin. İnşallah biz Laçına gedirik. Sağ salamat. Qardaşlarımız sağ olsun bizə dəstək oldular. Şuşadayıq, qəşəng, belə dağlar, belə mənzərələr. Belə qalxacağıq Allahın izni ilə. Gedirik Laçına. Gözəl yerlər, mənzərəli gözəl yerlərdəyik. Allaha şükürlər olsun. Şükürlər olsun Allaha bizə bu yerləri görməyə qismət etdi. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Bizə belə bir yerlər qismət oldu onların sayəsində. Görürsünüz, Şuşanın dağları, Laçına gedirik artıq. Bir də göstəririk gözəl mənzərələr. Görürsünüz. Bayaqdan Laçın Perivalını qalxırıq. Şuradan çıxmışıq, qalx ki bitmir də. Təsəvvür edirsiniz. Məqsəd, yorğunçuluq budur. Amma axırda Laçına çatmaq ən gözəl bir şey. Perivallar da görürsünüz, baxın. Yoxuşlar, ağır yoxuşlar. Belə qalxdıqca qalxırıq. İtin
Baxışları. Yeməyimiz olsa adam yemək verər, biz yoxdur da, özümüz acınamıza dölürük. Ama necə qurulduyur. Allah. Allah xeyirxah insanlardan razı olsun. Gözəl qardaş mənə çay təklif elədi. Ya elə o termoza süz bəs eləyir. Ya elə termozda içəcəm. Çox sağ ol. Laçındayıq artıq. Ərazi olaraq. Dənə qalıb gəlmişik artıq məncə. Çatmışıq inşallah. Laçındayıq artıq. Qarabağ Azərbaycandır, bəli. Sevinirəm da qardaş, neyiniyim da, Bakıdan Laçına gəlmişik. Zarafat deyil, qurban olun. Kəlbəcər qubaddır. Belə Fərid. Laçındayıq. Bir dənə hotel tapdıq. İnşallah gedirik ora, xeyirlisi.